Real TV'nin Türkiye bürosu Ankara'dan haber verir. Tam 29 yıl önce fevral ayının 26'sında Xocalı'da bir dəhşət yaşanmışdı. Artıq 29 ildir ki, bütün dünyada hansı ölkədəki Azərbaycanlı var, mütləq orada Xocalı soyqırımının qurbanları anılır. 29 ildir bu belədir və nəhayət ki, Qarabağda artıq Azərbaycan zəfər çaldı və indi Qarabağda da bu anım tədbirləri olur. İnsanlar artıq bir növ təsəlli tapır ki, artıq Qarabağ Azərbaycandadır və Xocalı soyqırımında olan qurbanların intiqamını almış oldu Azərbaycan, təbii ki, hərbiçiləri. Dediyim kimi, dünyanın hər yerində Xocalı soyqırımının qurbanları yad edilir. Haradakı Azərbaycanlı var, orada mütləq şəkildə yaşayan insanlara bildirilir ki, 29 il bundan öncə Xocalıda nə baş vermişdi və həmin o dəhşətli gecədə nə qədər şəhid vermişdi Azərbaycan. Qeyd edim ki, Ankara'da dostluq, Türkiyə-Azərbaycan Dostluq, Əməkdaşlıq və Həmrəylik Fondunun təşkilatçılığı ilə bir tədbir keçirilir ki, bu tədbirdə də panel olacaq və həmin bu paneldə rəsmilər çıxış eləyərək 29 il öncəyə qayıdacaqlar. Aygün Attar yanındadır. Azərbaycan, Türkiyə Dostluq, Əməkdaşlıq və Həmrəylik Fondunun sədri, eləcə də Türkiyə Prezidenti yanında Təhlükəsizlik və Xarici Siyasət Komitəsinin üzvü. Aygün xanım, siz zəhmət olmasa gəlin və bugün keçiriləcək tədbir haqqında bizi məlumatlandırın. Panel olacaq, paneldə rəsmlər çıxış eləyəcək və hansı məsələlərə toxunulacaq? Mən hər şeydən əvvəl 29 il bundan qabaq ermənilər tərəfindən soyqırıma uğrayan soydaşlarımızı burada yad eləyirəm, rəhmətlə yad eləyirəm, Allah rəhmət eləsin deyirəm. Panelin adı 29-cu ilində Xocalı soyqırımının düşündürdükləridir və bu il Türkiyə-Azərbaycan Dostluq İşbirliyi Dayanışma Fondu, Azərbaycanın Türkiyədəki səfirliyi, Azərbaycan Dövlət Diaspora Komitəsi ilə ortaqlaşa bu paneli biz ev sahibliyi eləyirik, həyata keçirəcəyik. Yenə də Türkiyənin Xarici İşlər Nazirliyi, Nazir Muavini çıxışçılardan birisidir, Prezident Administrasiyası Türkiyənin, Türk Keneşi Genel Sekreteri, Azərbaycanın buradakı səfirimiz Xəzər İbrahim çıxışçıdır. Pandemiya şəraitinə uyğun bir şəkildə önləmlər aldıq, amma xüsusilə həm sərginin, həm də Xocalı soyqırımının 29-cu il dönümünü ədalətli bir şəkildə soyqırımın dəyərləndirilməsi və soyqırımı həyata keçirilənlərin cəzalandırılmasını tələb edəcəyimiz bir panel olacaq. Siz də təqdir eləyərsiniz ki, Türkiyənin devlet səviyyəsində adı da olduğu kimi Xocalı soyqırımı adı altında devlet rəsmlərinin belə bir paneldə iştirak eləməsi və çıxışçı olması özü də etnik və dini səbəblərə görə soyqırım tanımlanmasına tamamen cevap verir Xocalı soyqırımı. Ona görə də bu da önəmli bir addımdır. Biz 29 il əvvəl olduğu kimi Xocalıya ədalət deyəcəyik və bu ilki səsimiz biraz daha da yüksək çıxacaq. Çünki 44 gün devam edən 2-ci Qarabağ savaşında Müzəffər komandan, Ali Baş komandanın və qəhrəman Azərbaycan ordusunun, şəhidlərimizin sayəsində bir zəfər əldə elədik. Ona görə də biz bu il bu zəfərin də bizə vermiş olduğu həyəcanla, çox yüksək səslə, dünyanın Birləşmiş Millətlərin, Avropa Birliyinin, dünyanın hər tərəfindən eşidiləcək bir şəkildə Xocalı soyqırımına ədaləti tələb eləyəcəyik. Təşəkkür edirəm. Mən təşəkkür edirəm, sağ olun. Bəli, birbaşa yayındaydıq paytaxt Ankara'dan və gördüyünüz kimi məndən arxada da o gecə və o gecədən sonra çəkilən fotoşəkillər sərgilənir. Real TV-ni izləməkdə davam edir.